Bakı-Sumqayıt yolunda avtobus zolağı çəkildi. Müntəzəm marşrut xəttlərinin maneəsiz hərəkəti üçün çəkilən bu zolağın tələblərinə bəzi sürücülər əhəmiyyət vermir və avtobuslar üçün çəkilən bu zolağa daxil olurlar. Dövlət yol polisindən verilən məlumata görə avtobus zolağına daxil olaraq qanunun tələbini pozan sürücüləri 40 manat cərimə gözləyir. Qeyd edilən ərazidə ümumi istifadədə olan nəqliyyat vasitələri üçün çəkilmiş zolaqda digər nəqliyyat vasitələrinin hərəkəti qadağandır. Bu baxımdan da digər nəqliyyat vasitələrinin sürücülərindən xahiş edirik ki, həmin zolağa daxil olaraq avtobusların hərəkətinə maneə yaratmasınlar.